Nevropatologiya Yanə Rəşid Ovanın baş sponsorluğu, Tarz Mebel, Elnara Canlı Beauty Mərkəzinin xüsusi sponsorluğu, Oftalmoloq Cərrah Günay Əliyeva, Plastik Estetik Cərrah Şəbnəm Əliyeva, Qüsursuz Nitq və Psixologiya Mərkəzi, Androloq-Uroloq Elnur Hüseynov, Aid Xaricdə Təhsil Mərkəzi, Safir Cevaları, Ayrıs Rehabilitasiya Mərkəzinin sponsorluğu ilə tarixin bir günü başladı.
Təşəkkür edirəm. Başta Səma xanım olmaqla, dostumuz Xəyala. Ki, bax, belə rəqs xoreografiyası qurur. Bu çox çətin bir şeydir. Səma xanım, bunlar balaca uşaqlar da günü-gündən böyüyürlər. İnşallah o gün olsun siz də Səma xanımın oğlu kimi əsker gedəsiniz. Vətənimizin xidmətimizi eləyəsiniz. Oğlanlardan söhbət gedir. Qaydasız qızlarımız da oxusunlar, ən birinci təhsil alsınlar. Ondan sonra da inşallah da ki, bəxtləri gözəl olsun. Buyurun, gedə bilərsiniz. Təşəkkür edirəm sizə. Sağ ol, qurbansınız. Çox sağ ol. Var olun, gedə bilərsiniz. Sağ olun, inşallah. Ay Allah, təngi nəfəs olublar. Çünki bu canlı oxumaqda sənə kimi, hə deyirsən, sənə nə var, fonoqramdan basıb oxuyursan, elə bilirsən ki, belə. Yox, sənin, mən yeganə müğənnilərdənsən ki, bir Şəbnəmdir, indi deyicilə Şəbnəmi tərifli, bilsənsən. Bura gələn əməkdar artistləri, xalq artistləri, sənin adın gələndə deyirlər ki, Zeynəb ifaçılıqda bir çox müğənnilərə dərs deyər. Yəni, bunu mən sən dostum olduğuma görə demirəm. Şəbnəm üçün də bunu deyirlər ki, amma bugün Şəbnəmdən bir-iki tən şey soruşacaqam. İnşallah ki, bugün çox dəyərli sənətçilərimiz, sənətkarlarımız, sözünü deyə bilən insanlarımız bizi ilə bir yerdədir. Xoş gəlmişsən, Arzu. Təşəkkür edirəm, çox sağ ol. Hər kəsin sabahı xeyirli olsun. Bayramımız mübarək olsun. Sizinlə baharım. Xeyirli, bərəkətli gəlsin inşallah baharımız. Hər evə, ailəyə sevgi ilə, məhəbbətlə gəlsin. Bir istilik gətirsin, bir doğmalı gətirsin inşallah. Pünan da xoş gəlib. Sağ ol. Səfa gətirib. Allah sənin anava can sağlığı versin. Çox sağ ol. Allah sənin bacılarına ömür versin. Balaları böyüsünlər, sənin toyuvu görsünlər inşallah. Amin. Allah sənə oğul qismət eləsin. Atovun adını ona qoyarsan, elə Aton kimi də kişi olsun və necə ki, sən Atova baxmışsan, o da sənə belə baxsın, başa düşürsən. Mən sənə fəxr edirəm bir dost kimi, sən çox yaxşı oğulsan, yaxşı dostsan, xətrimi də çox istəyirəm, bilirsən. Xoş gəlmişsən və mənim dəyərli həkimlərim baxmırlar ki, bayramda da işləyirlər. Çünki bu günləri doğrudan da sağ olsun Elnur doktor, indi Günay xanımı deyəcəyim. Mən dünəndən öskürürəm, diyana bilmirəm. Dünən axşam Ege Hospitalına getdim, doktorda da inqalasiyaya qəbul edədim. Bugün də işə gedəndə mən zəng vurdum doktora, dedi, haradasan, dedim, yolda. Dedi, iki dəqiqə keç bir dənə inqalasiya ilə nəfəsim açıldı. Ona görə təşəkkür edirəm. Var olsunlar, bütün Ege Hospitalının kollektivinə, başda ilə bizim doktor... Barat doktorun yoldaşı. Gültəkin doktoru. Gültəkin doktoru, salamlayıram. Bayramlarımız mübarək olsun, evinizdə rozu mübarəkət olsun. Elnur doktorun anasını da buradan salamlayıram. Doktorum da xoş gəlib. Var olun, var olun, biz də. Və mənim əziz doktorum Anar doktor. Anar doktor dünən gecə mənə yazıb ki, səhər sənin üçün inqalasiya aparatı göndərəcəyim. Dedim, doktor, Allah sizi var eləsin, mən buradan atavız başda olmaqla, anavız, bağlarımız, əhət yoldaşız, hər birisinin bayramını təbrik edirəm, doktor. İşlərimizdə sizə hər zaman bu, necə deyim, nailiyyətlər arzu edirəm, çünki onkologiya çox çətin sahədir və orada bir nailiyyət əldə etmək böyük uğurdur və mənim necə ki, peşəkar doktorum. Azərbaycandan yeganə oftalmoloq, Amerika Oftalmoloqlar və Orta Keratoloqlar Akademiyasının həqiqi üzvü və ayın 16-sında inşallah ilk dəfə olaraq blefroplastika əməliyyatını canlı yayımda eləyəcək və gənc oftalmoloqlara bunu canlı-canlı göstərəcək və bizim könül də orada. Könül çəkirsiniz də? Xeyr. Ücək çəkmirsiniz? Çox, bitti. Çox. Bu məsələ bitti. Çünki mən davə edəndə dedim, çəkməyin onu. Ücək çəkmədiniz. Könül. Mən sənə pul verib başqa adamda blefroplastika elətdirəm. Problem yox. Yaxşı. Elə günahın özünə elətdirəm, amma orada yox. Çünki əsəbləşdirirlər məni. Mən də həkimlərimə deyim ki, eləməyin, onu heç də. Ona görə gücüm olaraq çatır da, başqa gücüm kümə çatır. Və inşallah ayın 16-sı bu əməliyyat olacaq və Günay xanım bu haqda da bugün məlumat verəcək və canlı-canlı siz blefroplastika əməliyyatının ən incə, o necə deyim, texnikalarını, detallarını biləcəyiz. Günay xanım, xoş gəlmişsiniz. Sizin də ailəvizi, həyat yoldaşınızı, Allah atavızı rəhmət eləsin, anavızı, balalarınızı təbrik edirəm. Allah razı olsun. Mübarək olsun. Hər kəsi təbrik edirəm, təşəkkür edirəm. Və mənim əziz dostum, qardaşım deyir, həmişə burada Şəbnəm xanım oturanı deyirəm, suyun lalaxanı, insanın yerə baxanı. Doğrudan Vüsal qardaşımızın böyük ürəyi var, böyük sənəti var və hər zaman Vüsal öz, necə deyim, bu ağır yanalığı ilə hər birimizin sevgisini qazanıb. Çünki valla biz Vüsalı ayda ildə bir dəfə görürük. Heç mən Vüsalın telefonunu da bilmirəm. Amma Arzu bacımın bilirəm. Yox. Amma Vüsalı o qədər xətrini çox istəyirəm. Çünki heç vaxt heç kimə özünü sübut elətdirmək istəmir. Vüsal, sənin də bayramı təbrik edirəm, qardaş. Xoş gəlmişsən. Çox sağ olun. Təşəkkür edirəm. Mən də bütün xalqımızın bayramını təbrik edirəm. Bayramımız mübarək olsun deyirəm.
burada yerleşen bütün qonaqların, o dəyərli musiqiçilərin hər birinin bayram mübarək olsun deyirəm. Sizə də can sağlığı. Sizə arzum odur ki, heç vaxt ağrımayasınız. Siz bizə çox lazımsınız. Var ol, qurban olaram sizə. Telefon xəttində tamaşaçı varsa sonra qonaqları təqdim edeyim. Hər vaxtınız xeyir olsun, Xəyirə xanım. Sabahınız xeyir, müəllim, Solux müəllim. Necə gözəl illər keçirsən, necə gözəl bayramlar arzu edirəm xalqımıza, dövlətimizə. Hər kəsin bayramı mübarək olsun. Amin. Qonaqlarımızı istəyirəm təqdim edeyim. Bilirsiniz ki, Güclüsüz Nitvə Psixologiya Mərkəzi doğrudan da öz peşəkar komandası ilə sizlərin xidmətinizdədir və hər həftənin şənbə günləri Güclüsüz Nitvə Psixologiya Mərkəzi istənilən filialında tam ödənişsiz ilkin dəyərləndirmələr var. Bizim gənc və doğrudan da uşaq və yenilikmə üzrə psixologu Ərtağrul bəy Ələsgərzadə də xoş gəlib və mənim dostum. Bayaq da dedim ki, bura ikisiniz üçün dedim bunu. Düz doğrusular haqqında bir sual vermirik, yalan deməyim. Şəbnəmdir, bir də Zeynəbdir. Bura gələn, istənilən müğənniyə sizin şəkillərinizi göstərəndə ikisi də sizin sənətinizi hər bir dəyərləndirir. Düzdür, mən Arzu xanımı heç vaxt göstərmirəm. Pünhanı da göstərmirəm. Sən niyə göndərirəm? Çünki qalmaqalı özün də meyillisən biraz. Deyirəm ki, heç olmaz. Görün, baxım edərsən, şəkili oradan çıxardarıq. İnşallah. Qurban olmaq ilə görün, baxın elə. Şahaniyə az görün, baxın elə. Alınmır. Amma sənin sənətini bəyənirik və bu günləri mən yox, xalqımız bəyənir və bəzən deyirlər ki, mən bu sözü deyəcəyim, heç kimlə də çəkinəcəyim yox. Görün, bəzi müğənnilər çıxır efirdə söz deyirlər ki, ay Allah, bəzi müğənnilər efirdə çıxır deyir, mən filan kəsin tələbəsiyəm. Bəli, Şəbnəm xanım Tovuzlu Qəzənfər müəllimin tələbəsi olub, onun yanında dərs alıb, ondan master class deyilən dərslər alıb. Yəni, vacib deyir ki, hansısa gedib musiqi liseyində oturarsan 8-ci sinifdən və deyəsən ki, mənim musiqi savadım var. Yox. Mənim anam musiqi müəlliməsi, onda mən deyilə müəllimə evində böyümüşəmsə, mənə müəllim deyim bundan sonra. Musiqi bura gələn Nigar Şabanovadan tutmuş, Rəhlə Bəndəliyevə əməkdar artistindən tutmuş, xalq artistlərindən, sənin haqqında da, Zeynəb haqqında da çox yüksək fikirdə olmur. Xoş gəlmişsən, sənə də ailəvi buradan təbrik edirəm. Yer çərşəmbə mübarək olsun, düşmanlarımı da yel aparsın. Sağ ol, yox, Allah hamıya kömək olsun, heç nə olmaz. Mən bütün Azərbaycan xalqını təbrik edirəm. Bu il hamıya ruzu bərəkət. Əsas canımız sağ olsun. Mən həmişə təolik illər öncə, 3 il, 4 il bundan öncə düşünürdüm ki, bu da olsun, bu da olsun, bunu deyəliyim. Biraz insanda var axı şan şöhrət nəsə. Amma bu son 3-4 ildə insan yaşa dolduqca sadəcə düşündüyüm bir şey var ki, ay Allah, sən özün əzizlərimizi bizə çox görmə. Sadəcə bizə can sağlığı ver. İnsan yaşa dolduqca doğrudan da bu şeylər düşünür. Az olsun, amma canım sağ olsun. Ona görə də xalqımıza ən gözəli can sağlığı arzulayıram. Toylik, sən də mənim üçün həqiqətən əzizimsən, dostumsan. İnan ki, Allaha mən heç vaxt qalmaqal arzusunda olmamışam. Ay Şəbnəm, sən məndən qabaq şov biznesdə aparıcılarla dostluq eləmirsən. Yolubsa dinən, yox, dinən. Mənim ən yaxın dostum. O gün bir verilişə baxdım, yox, mən yox. Baxdım bir verilişdə, dedim ki, ilk tanıdığım aparıcı o adam idi. Yox, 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 mənim ilk dəfə tanıdığım, ilk dəfə aparıcı olaraq, prodüser olaraq mənim ilk dəfə tanıdığım illər öncə 2006-cı ildə siz olmuşsunuz. Sonra kim olub? Sonra Aytəkin olub. Ay, sağ ol. Aytəkin. Aytəkin mənə bacı kim olub. Mən gördüm Aytəkinə, deyirsən ki, mən şov aləmindən ilk dəfə səhə tanımışam. Aytəkin, mən elə bir sizdən sonra aparıcı kimi onu tanımışam. Mən aparıcı deyirdim, bax, o vaxtı. Mən Şaxtağa gəlir, Şaxtağ nə idi, xızıya gelmişdi, altı ağacı bir tədbirə. Axşam deyilə bir yerdə paltarda ilə bir-birini sığındım, biri yattıq bir yerdə ki, səhər duraq qaydaq. Xoş gəlmişsən canım və mənim ürəyim. Hər biri əzizdir mənim üçün, amma sənin yerin heç aparıcılığı qoyaraq, bir dost kimi. Orada mən, yox, valla, mən artıq qorxmuram da efirlərə çağırsalar da, çağırmasalar da. Tak burada oturan müğənnilərin ehtiyacı efirə yoxdur. Heç var. Amma yenə də efirlərimiz sağ olsun. Efirə hər bir müğənnilərin ehtiyacı var. Vəfa da sağ olsun Şərifov. O gün ona sual verdilər. Dedi ki, 5 il sən efirə çıxmasın, yaddan çıxarsın, yoxsa Şəbnəm tozlu. O dedi, mən çıxmasam, yaddan çıxaram. Şəbnəm illərin müğənnisidir, bunu da dedi, ya bunu hər adam deməz. Toyuq, sən mənim dostumsan, mən həmişə sənə ərk edirəm. Olar mı bir dəqiqə, bir balaca fikrim var, onu deyim. Gəlmişik, qoy ürəyimizi, sözümüzü deyək. Yəni, xanım bəzən etiraflar edir, sağ olsun. Amma bir şeyi düzgün demədi, həqiqətən mən onu açıqlamaq istəyirəm, balaca. Yox, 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 heç. Sən barışmışsan o ilə Rozan telefonu ilə. Yox, yox. Demirsən ki, biz barışdıq. Demirsən ki, hər şey qutarsın da. Demirsən ki, birbirimizin dalıyacaq, danışmayaq. Pis sözlər deməyik. Deməmirsən ki, biz barışmışıq. Mən ona demək istəyirəm. Hər şeyi qoydum kənara öz yerində. Amma kim deyibsə,
kim deyibsə o xanıma Tovuzda Babək adına bir sayılı musiqi məktəbi yoxdur. Bax, mən buradan deyim, xahiş edirəm dinleyin. 98-99-cu illərdə mən rəqs müəllim, zəminə müəllim olub. Köhnə avtovağzalın arxasında bir mərtəbə Babək adına musiqi məktəbi olub. Və 2013-cü ildə dəyişib Aşıq Əsədov adına, Aşıq Əsəd adına olub o musiqi məktəbi. Və orada bizim Tunzadə Ağayevə belə orada təhsil bitirib. O oxuyub, Afət Fərman qızı orada fortepiyananı bitirib. Yəni, oranın adı dəyişib mənim əzizim. Kim məlumat veribsə, düzgün məlumat verməyib və məni xalqın içərisində yalancı çıxartmayın. Mən həmişə sözün nə var düzün demişəm. Ay, Şəbnəm, biz... danışmamışam. Yox, bir söz deyim. Bilmədiyim, bir də danışmamışam. Bir dəqiqə, Şəbnəm, sizin barışmağa nə ehtiyacınız var? Barışdın, bir dəqiqə, barışdın. Bak, ben size bir söz deyim. Bir deyim, bir deyim, bir deyim. Bak, ahri mehriban Zeynep vefayla barışmayacak. Ahri mehriban. Niye? Çünkü Zeynep'in hatırına deyip pis deyip onun. Bak, Zeynep vefayla barışsa ne olacak, barışmasa ne olur. Hiç ne? Ne itirirsiniz? Ait oyluk, kim deyir ki bak? O da bu ne zenklerdi? Alo. Bizim Balakan'dan uğramış bir mevzular. Nerede bu? Böyüydü, hürmet eləyirik. Balakan'da bir defa bilmedi, barıştırdı birini. İndi hamısı telefondan kimisi barıştırdı. Yok, ben... Dünan, bilirsən necə, nə olar, mən sonra pis vəziyyətdə qalıram, deyirlər ki, mən heç kimdən barışmamışam. Ay, Zümrüt, o magazin plüsü öz ideyasıdır, sizin verişinin ideyası deyirdi, anam bacım biz gəlir. Mən necə böyüyəm, bəzən özlərini deyirlər ki, gənc belə yox, həmən xanım məyinən bir yerdə 2010-cu ildən toylar oxuyur. Çoxdanın oxuyanıdır, keçmişin oxuyanıdır, sadəcə 3-4 ildir tanınır, eb yox, amma məni heç vaxt çalışmasınlar insanların arasında. Yalancı çıxarsınlar. Rozi xanımı xətirin çox istəyirəm, sadəcə dedim ki, sakitçilik olsun. Sadəcə dedim, sakitçilik olsun. Mən qırğın salaram, bir eşlə olmaz. Və mənim bayaqdan dediyim, doğrudan da mən onun bir şeyinə xoşuma gəldim. Bir insanın canı ağrıyar, nəsə olarını, yalanından o deyək efirlərdə 7 dəsmal götürüb bunun üçün yağlıyırsınız ki, bu cəmatı ağlayır. Nə olub, top kimi qızdı. Canı da yerində, sağlamlığı da yerində, səsi də yerində, sevilməyi də yerində. Və mənim sevdiyim dostlarımdan biri qəlbimdə sənin də yerin var, bilərsən. Çox istəyirəm səni, Zeynəb, bayramların mübarək. Bütün xalqımızı təbrik edirəm, salamlayıram. Bunu biləsən ki, istəyin qarşılıqlıdır, valla deyirəm. Çünki sən də bilirsən ki, mənim də xarakterim elədir ki, istəmədiyim insana heç vaxt özümü istətməyə çalışmaram. Sən də xarakterim elədir. Gəl bir mahnı alaq səndən. Hə, elə təzə mahnı ifa edeyim. Mən də gedim pencəyimi deyişim. Perişan edir ağlama, halımı perişan edir ağlama.
Azərbaycan xalqımı Novruz bayramı münasibətilə təbrik edirəm. Bu il gözəl xalqıma can sağlığı, uzun ömür və bolluq bərəkət qismət olmağını arzu edirik və Novruz bayramı münasibətilə bütün dünya azərbaycanlılarını təbrik edirəm. Düşünürəm ki, bugün bayramdır, söhbət edəcəyik bizim həkimlərlə, amma ən azından biz mahnılara da üstünlüyü veririk, çünki bayram efiridir. Arzu xanım, bir dənə Pünhanla bəlkə canlı bir ifa alaq sizdən. Canlı oxuyarıq. Qoy bir dənə bir... Yox, onu oxuyacaqsınız. Hər dəfə mənə niyə bir eləyirsiniz? Başqa verişlərdə demirsiniz. Mən yetim, mən bir şey istəyəndə... Oxuyaq. Bir qonaqlarda, bir də redaktizə tima var. Oxuyaq. Sənin sözü yerə düşənə qədər. Düşmənim belə qorulsun. Canım sən, ürəyim sən. Buyurun, ikisiniz də gəlin bura. Bura, bura, ayağa, ayağa. Ayağa. Pünhan. O şəhlidə, bu şəhlidə, şirin, şirin dil mənimdə, şirin, şirin dil mənimdə, mənimdə. O şəhlidə, bu şəhlidə, şirin, şirin dil mənimdə, şirin, şirin dil mənimdə, mənimdə. Ötüm amay boş çəməldə, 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 mən bülbüləm gül. Bəzəydin əl bəkilər,
yanaşır Azərbaycanımıza. Azərbaycan. Allah xalqımızı qorusun inşallah. Bir sponsor təqdimatına keçəyim. Verişimizin baş sponsoru Azərbaycan Tibb Universitetinin Tərcüməçi Cərrahiyyə Klinikasının həkim nevroloqu 34 illik peşəkar təcrübəyə malik olan Yeganə xanım Rəşidova. 4 yaşından yuxarı bütün nevroloji xəstəliklərin müayinə və müalicəsini edir. Baş gicəllənmə, kəskin və xroniki baş ağrıları, boyun və bel ağrıları, miqren və gərginlik sindromu, panik atak, epilepsiya, yuxusuzluq, yaddaş pozğunluğu, üst sinir nevriti, insult, hıcıqlanmış bağırsaq sindromu, ifriş, Parkinson, əsmələr, qulaqlarda uğultu, yuxuda gəzmə, beyin qanamaları və infarkt üz və qollarda olan keyləşmə, enures, narahat ayaq sindromu, qarışqa gəzmə kimi hissiyatı, yuxu zamanı epilepsiya, sayınışan hallar nevrozu, tiklər olanlar da peşəkar həkim nevroloq Yeganə xanım Rəşidova müraciət etsinlər. Əlaqə nömrəsi hər 3 operatorlardan 332-52-46. Verişimizin xüsusi sponsoru Tars Mebil Evidir. Türkiyənin məşhur brendləri ilə əməkdaşlıq edən Tars Mebil Evi artıq sizin xidmətinizdədir. Tars Mebil Evi öndə olan brend məhsullarınıza zəngindir. Tars Mebil Evində 2024-cü ilin sərgilərindən seçilmiş eksklüziv modellər evinizdə dəbli və fərqli görüntü yaradacaq. Mebil Evində klassik, avantgard, modern, loft üslubu, hər cür qonaq, yataq, yumuşaq mebil dəstləri də var. Biz marka qiymətləri deyil, real qiymətlər edirik. Evinizin tarzını bizimlə qurun. Əlaqə nömrəsi 055-481-0909 Nizami rayonu Babək prospekti 41A. Kosmetologiya sahəsində tanınan və bir çox uğurlara imza atan, peşəkar fəaliyyəti ilə seçilən həkim kosmetoloq Elnarə Canlının rəhbərlik etdiyi Elnarə Canlı Beauty Mərkəzi ixtisaslaşmış işçi kollektivi ilə xanımlara yüksək səviyyədə xidmət göstərir. Mərkəzdə 4-6 ay effektli botoksla badam göz proseduru həyata keçirilir. Üzdə qara nöqtələrin, sanaq yerlərinin təmizlənməsi, misir baxımı, karbon peeling, 5 nöqtə möcüzəsi, dolğular, mezolar, biolar, müasir texnologiyalarla icra olunur. Siz də gözəlliyinizi Elnarə Canlı Beauty Mərkəzinə əmanət edə bilərsiniz. Kosmetoloq Elnarə Canlı Rauf Denktaş Universitetində botoks və dolğu uzmanı kimi təhsil alıb. Özünüzü peşəkarlara həvalə edin. Əziz və dəyərli, bir ömür haqları üzərimizdə olan ilk öncə şəhid ailələri, qazilər, qazi ailələri və bütün Azərbaycan xalqım, sizi Novruz bayramı münasibətlə təbrik edirəm. Arzu edirəm ki, hər birinizin evinizdə bol-bol sevinç, xoşbəxtlik, gülüşlər, ruziniz olsun. Hər birinizə Novruz sevinci, Novruz xoşbəxtliyi arzulayıram. Sen
Dəyərli Azərbaycan xalqı, sizin Novruz bayramınızı təbrik edirəm. Sizə can sağlığı, uzun ömür və ən əsası ruzu dolu il arzulayıram. Novruz bayramı ölkəmizin, xalqımızın ən sevimli, ən əziz bayramlarındandır desək yanılmarıq. Novruz bayramı təbiət oyanır. Təbiət öz sözünü deməyə başlayır. Bu bayram hər bir ailəyə, hər bir evə sevinç, ruzi, bərəkət, bol ruzi gətirsin, xoşbəxtlik gətirsin, əminamanlıq ölkəmizə gətirsin və hər kəsin üzündən gülüş əksik olmasın, bayramınız mübarək. Niyyətli və Lazer mərkəzi olaraq əsas vəzifəmiz evladlarımızın son illər müşahidə etdiyimiz mənfiliyin, progressivləşən mənfiliyin qarşısını almaqdır. Bunun üçün biz artıq 3 ildən çoxdur ki, ölkəmizdə gecə linzalarının tətbiqinə başlamışıq və çox böyük kütlə uşaqlarımızı eynəkdən azad etmişik. Və məqsədimiz nədir? Bu linzalar, gecə linzaları axşam yuxu zamanı 8 saat ərzində uşağın gözündə qalır. Səhər durduqda eynəkdən linza çıxarılır və evladımız tam eynəkdən azad olur. Amma əsas məqsəd eynəkdən azad olmaq deyil. Əsas məqsəd mənfiliyin qarşısını almaqdır. Lakin mən deməliyəm ki, tək mənfilin qarşısını bu linzalardan almarıq. Alırıq 80%. Valideyn də bizə kömək etməlidir. Uşağımızın telefonu olmamalıdır, idmana getməlidir, həyat tərzini dəyişməlidir və tez-tez uzağa baxmalıdır. Bu məqamlar vacibdir. Və burada müraciət etmək istəyirəm valideynlərə ki, əgər evladınız bütün günü telefondan WhatsApp üzərinə dərs oxuyursa, bu düzgün deyil, bu bir problemdir. Lakin bir çıxış yolu olaraq mən sizə təklif edirəm ki, WhatsApp-ı kompüterə keçirdib, yəni kompüterdən oxuma məsafəsi daha rahatdır bizim üçün, daha qəbul ediləndir. Nəinki telefon üzərindən oxumaq, ona görə mütləq olaraq əziz valideynlər, evladınızın zəifliyi varsa 6 aydan bir kontrola gətirirsiniz və yüksək miyopiyanız varsa, zəifləmə sürətlə gedirsə, bilin ki, biz onu dayandıra bilirik miyopiya və lazer mərkəzi olaraq. Bu gözəl bayram münasibəti ilə sizin hər birinizi ürəkdən təbrik edirik. Ruzunuz bol, süfrəniz bərəkətli olsun. Hər bir ailə üçün, hər bir Azərbaycanlı üçün bu gözəl bayramlar düşərli olsun və bu gələn bahar hər birinizin həyatında bir fərqliliyi ilə seçilsin. Hər birinizi ürəkdən təbrik edirik. Çünki bu günləri bilirsiniz ki, sonsuzluğun əziyyət çəkən ailələr var və ola bilir ki, elə bir günlərə gəlib. Çünki mütləqdir, orada spermoqramma götürülməlidir, analiz olmalıdır və mən orucam deyə bunu edə bilmərəm, yəni bu analizləri edə bilmərəm. Gəlin, bugün orucluq ayıdır deyə insanları biraz o yöndən yoxladılar ki, bəy deyə bilər ki, bu ay getməyək biz həkim yanına, urologa getməyəcəyəm bu ay, əməliyyat olmayacaqam, kök hüceyrəmdən götürülməyəcək istəmirəm. Yəni, bunun nə qədər günahı ya da ki, bu tipdirsə, burdun bu yönü var da. Ümumiyyətlə, indi biz, mən burada dindən danışa bilmərəm, amma Allah bütün Azərbaycanımızı bayram-bayrama qarşı, həm Ramazan, həm Novruz, Allah bütün orucları qəbul etsin. Sadəcə biz əvvəlcədən məsləhət görmürük, çünki bizdə fərqli olaraq o müəyyən analizlər var ki, onların verilməsi həqiqətən də orucluq vaxtı olmaz. Ona görə də biz məsləhət görmürük, çünki iş məşğul olduğumuz sahə elə övladlarla bağlıdır, övladlarımız dünyaya gəlməsi ilə bağlıdır. Elə həyatda ondan böyük savab yoxdur məncə. Allaha da xoş gedər ki, belə bir işlə məşğul oluruq və hər bir nəsəslənirəm ki, bu aylar inşallah övladınız olsun, ondan sonra bir dua edin və ondan sonra oruclarınızı tutun. Biz həmin ayları məsləhət görmürük, çünki bizim məşğul olduğumuz sahə ilə üst-üstə gəlmir bu kimi bu müayinələrin olunması. Amma əfsuslar olsun ki, əksəriyyəti əsasən də rayon yerlərindən gələnlər israrla edirlər. Amma biz mənfi təsirlərini görürük öz işimizlə bağlı. Yəni, biraz immun sistemin zəifləməsi, bu da öz növbəsində spermatogenez prosesini poza bilər. Amma heç bir halda əgər biz buna qarşı deyilik və əgər lazımdırsa, biz mütləq şəkildə imsak, iftar vaxtları dərman preparatlarının qəbulunu icazə veririk və proseduraların da hər birinə pasientlər gəlirlər və müalicələrini də alırlar. Amma ümumilikdə götürdükdə, bəli, bir qədər immun sistemin zəifləməsi bizim işimizə maneçilik törədən faktorlardandır. Bunlar olmasa daha yaxşı olar.
belə. Doktorumuzun telefon nömrələrini görürsə, Ege Hospitalında fəaliyyət göstərir. Baxmayaraq ki, bayram həftələrdə orada da doktorumuz işləyəcək. Ola bilər bir neçə gün əsas bayram günlərində işləməyəcək. Amma problemlərlə bağlı və siz də fürsətdən istifadə edin. Rusiyada yaşayan, xaricdə yaşayan Azərbaycanlılar Bakıya gəlirsə, mütləqdir ki, öncədən qəbullara yazılın. Qızıl zərgərlik əşyalarımızla bərabər paralel addımladığımız brilliant dəstələrimiz var ki, brilliant üzüklərimiz, sırqalarımız, seplərimiz. Təbii ki, bu məhsullar bizim stokda da var, yer alır. Gözəl rəngli təbii daşlar, bunlarda yəni bilinir, belə deyək də, xanımlarımız daha yaxşı aydın bilsin, zümrüd, safir, rubin, kvars. Natural daşlardan daha çox istifadə edirik. Ən gözəl, incə, zövqlü dəstləri safirdə görə bilərsiniz. Dükkanımızda rəngli daşlarla 750 əyarda və 585 əyarda hər bir dəstlərlə tanış ola bilərsiniz. Brilliant keyfiyyətimiz yüksəkdir. Keyfiyyətinə hər zamanda zəmanətimiz var. Bu təbii daşlarla yanında paralel olaraq xanımlarımız özləri də bilir ki, bizdə natural incili məhsullar, mirvarili məhsullar da var. İşlədiyimiz hər iki marka var. Gizlinci marka və uğurinci marka. Bu iki markamızın hər biri də sertifikatlı qutulaşdırılmayla müştərilərimizə təqdim edirik. Epileptik və qeyri-epileptik qıcolma tutmaların fərqi əsasən nədəndir sualına belə cavab versək. Yəni, bunu ilk öncə xəstənin geniş anamnestik məlumatı toplanmalıdır. Geniş anamnestik məlumatdan sonra xəstəyə lazım olan müayinəni ilk öncə də belə desək ki, elektroensefalograma müayinə tətbiq olunmalıdır və bundan sonra xəstənin geniş anamnestik məlumatı və əlimizdə olan EEG müayinəsinə əsasən xəstənin yəni epileptik və qeyri-epileptik tutmasının olmasını dəqiqləşdiririk. Və burada bizə böyük kömək olan bir faktor da o var ki, onu əlbəttə ki, anamnez əsasında biz sorğulayaraq bilirik ki, xəstə bu əzab çəkdiyi, bu xəstəlikdən əziyyət çəkdiyi vaxt ərzində onda travmatik zədələr olurmu? Qeyri-epileptik tutmanın, epileptik tutmadan bir fərqi olur ki, əlbəttə faiz etibarilə daha çox odur ki, onlar ciddi bir travmalar alırlar və epileptik tutması olan xəstələr. Amma qeyri-epileptik tutması olan xəstələr özlərinə tutmadan öncə rahat bir yer seçilir, belə ki, ya divanın üstü, yumşaq bir yer və s. belə bir yerlə seçilir və tutmanın olduğu zamanda həmin travmaları almırlar. Ən çox da fərqi budur, əlbəttə və geniş anamnestik məlumat. Çifayinit qüsurlarının içərisində ən çox yayılmış və logopedlər üçün ən məsuliyyətli bir diaqnozlardan biri də kəkələmədir. Kəkələmə əzələ qıcolması nəticəsində nitqin temporitmik tərəfinin pozulması və bloklanma ilə özünü göstərir. Kəkələmənin ağırlıq dərəcəsi, yaşı, yaş həddi, genetik faktorları, bloklanmanın məsafəsi və zamanı burada çox önəmlidir. Və logoped ilk növbədə medikandoz müalicəsi ilə, yəni tibbi tərəfdə yanaşması ilə bloklanmanın qalik olaraq artikulyasiya aparatında hansı bölgədə olması, reflekslərinin, artikulyasiya aparatının və nəfəsin, diafragmanın çalışılması korreksiya üçün də çox önəmlidir. Kəkələmə nit qüsurunun korreksiyasında yaş həddi yoxdur. İstənilən yaş dövründə kəkələməni korreksiya etmək mümkündür. Sadəcə doğru düzgün istiqamətlənmə və doğru düzgün yanaşma burada çox önəmlidir. Kəkələmə nit qüsurlarında ən vacib nüans logopedin logopada ilk emosional və psixoloji yanaşması, motivasiyası və doğru düzgün terapiyanın seçilməsidir. Yəni, bizim mərkəzimizdə, qüsursuz nitq mərkəzində özünə məxsus, özümüzə aid olan Midwas Flencher Shaping texniki və Rusiyadan, Qazaxıstandan, Türkiyədən gətirdiyim xüsusi bir metod və texnikalarımla və ən son aparatlarımızla kəkələməyə son deyirik. Özdə ən qısa zamanda. Nitq və Psixologiya Mərkəzinin və demək istəyirəm ki, hər şənbə günü, hər filialda tam pulsuz ilkin dəyərləndirmələr var. Nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, Tarz Mebel, Elnara Canlı Beauty Mərkəzinin xüsusi sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, plastik estetik cərrah Şəbnəm Əliyeva, Qüsursuz Nitq və Psixologiya Mərkəzi, androloq-uroloq Elnur Hüseynov, AİD Xaricdə Təhsil Mərkəzi, Safir Cevaları, Ayrıs Rehabilitasiya Mərkəzinin sponsorluğu ilə tarixin bir günü reklamlardan sonra davam edir. Musiqiyə də yer verir, çünki bugünlərdə də bayram abu havalı efirimizdir. Vüsal qardaşım olsa danışmaqla o qədər arası yoxdur, amma ifadənin arası var. Vüsal buyursun, canlı ifasını dəvət edir Vüsalı. Buyurun.
görmeseydim seni, gel ben sevmeseydim seni. Hicran nedir bilmezdim. Niye sevip küsüp gittin? İndi nedir arzu derdi? Hetsiz açmış keder mi? Teze açmış bir gül şete, zerif etrini bir şahit zaman. Ama diğer gözümle yaramsan mehriban, sevdim seni ilk baharda, eşkime şahit zaman. O da olmasa yanmak olmaz, eşkimizi tanımak olmaz. Vefasız oldu ne için? İlk arzular gitti, gelme hakim oldu keder. Açmadan soldu ne için? Teze açmış bir gül şeter, zerif etrine de. Yaramsan mehriban, sevdim seni iç bağırta, eşkime şahit zaman. Ama diğer güzelme yaramsan mehriban, sevdim seni iç bağırta, eşkime şahit zaman. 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 Boşalıp gidir hayal, ürek susup olma. Karşında durursun al, külüm arda kalsa. Boşalıp gidir hayal, ürek susup olma. Karşında durursun al, külüm arda kalsa. Tumurcuklar güyelim, elimize bakar gelin. Gel biz anlaşırelim, külüm arda kalma. Kışların sunamarda kalmışsa.
ayrılığa yok tözümü. Ay benim iki gözüm, baldan da şirin sözüm, gül barda kalsam. Ayrılığa yok tözümü. Ay benim iki gözüm, baldan da şirin sözüm, gül barda kalsam. Tomurcuklar güyerim, elimize bakar gelip, gel biz onunla kövrelim. Əsmələr bir neçə formada ola bilər. Əlbəttə ki, əsmə xəstəliyinə dəqiq diaqnoz qoymaq üçün burada hər bir xəstəlikdə olduğu kimi nevroloji xəstəlikdə burada da anamnestik məlumatın geniş əhəmiyyəti, böyük əhəmiyyəti vardır və yaş faktorunun böyük əhəmiyyəti vardır. Əgər gənc bir insanda əllərində əsmə deyə biz nevroloqlara müraciət edirsə, burada əlbəttə ki, sinir sisteminin rolunun belə faiz etibarilə daha çox olduğunun fərqinə varırıq və əlbəttə ki, əgər 55-60 yaşın üzərindədirsə bu əsmə narahatçılığına müraciət olunan xəstələrdə burada irsiyyətdə bu əsmənin olub-olmadığı, olub-olmamasını, beyin qan dövranının keçirib-keçirməməsini və arterial təzyiqdən əziyyət çəkməsini yəni aydınlaşdırdıqdan sonra xəstənin bu əsməsinin yəni hansı el arasında dediyimiz əsmə xəstəliyi və yaxud da ki Parkinson xəstəliyinin olub-olmamasını təsdiq və yaxud da ki inkar edirik. Əlbəttə ki 55-60 yaş üzərində olan bir insanlarda bu əsmə Parkinson xəstəliyindən ola bilər və buna da əlbəttə bizim düşündüyümüz müayinəmiz bir neçə sınaqlar var. O sınaqları apardıqdan sonra xəstəyə lazım olan köməkçi bir neçə müayinə metodları vardır ki, ondan da istifadə etdikdən sonra xəstəyə bu 55-60 yaşın üzərindədirsə Parkinson xəstəliyinin olub-olmamasını və 20-25 yaş və onlardan da aşağı yaş qruplarındadırsa əlbəttə burada əsəb faktorunun və yaxud da ki, başqa hansısa nevroloji bir faktorun olduğunu təsdiq və yaxud da ki, inkar etdikdən sonra əsmənin, yəni diaqnozunu qoya bilirik. Dün əlləri bizim canlı efirimizə Arzu xan bir nənə zəng vurdu və Allah bütün nənələri qorusun. Dedi ki, mənim bir balaca nəvəm var və bu nəvəm mənim. Allah inşallah ki adını yazmış nəvənin. Hani bu nəvənin adı? Birincidə, hə gördüm. Səma gördüm bunu. Bu nəvəmizin adı bizim Əliyeva Ayladır. 3-cü sinif şagirdidir. 14 saylı məktəbin şagirdidir. Və nənəsidir ki mənim qızım gözəl nəvəm. Gözəl milli rəqslər oynayır. Özləri Laçınlandılar bildiyimə görə. Düzdürmü? Bəli. Ağdamlansız. Ne fərqi var? Ağdamlılar, Laçınlılar. Buyursun ifasıyla bizim ailəmiz gəlsin. Bizi təbrik eləsin bayram günü. Buyur. Başkası bu ne tenil, ölere derdine, onu bil, danışmasan da bana, bari
Ayla gel yanıma. Ayla, senin bayramların mübarek olsun. Çok sağ ol. Necə oldu ki sen rəqsə meyilli oldun belə kızım? Mən balacalımdan çox xoşdurum rəqsə. Sen de balacasın, dedi böyüksən. Qurban olum, hə? Ne oldu, evde nənə oynayıb eləmir? Evde hiç kim olmuyor, nənə oynayıb eləmir? Oynuyorum özüm tek. Yo, nənə. Nənə məni qoşur yanıma. Oynuyor. Ay sənə qurban olum. Neler oynayırdı evde? Deyir kızım belə oynayırdı. Deyir ay Ayla, mən də cavanlıqda belə oynayırdım. Mən istəyirəm sən buradan bütün məktəbi salamlayasam. Mamanı, papanı, nənəni, hər mərkəsi bayram münasibəti təbrik edəsən. Mənim məktəb müəlliməm Madina Kamalovna və rəqs müəlliməm Məşrufə müəllimə və tanıdığım dostlarıma salam verirəm. Və bayramlarını təbrik edirəm. Çox sağ ol, Can. Var ol, Günən. Var ol, çox sağ ol. Get, Günən. Doğrudan da nə gözəldir. Bax, mən hərdən deyirəm ki, mən özüm istəmirəm. Bax, Günhan da buradadır. Arzu xanım da, Şəbnəm xanım da, Zeynəb xanım da, indi şov adamlar. Nə olar ki, verilişlərə bu belə uşaqları çağıranda ki, elə mi? Mən Allah haqqı bir dənə rəqs qrupundan pul almıram, ha. Bax, gəlirlər, oynayırlar burada, bir də görsün, deyirlər, olam uşaqlarda 10 manatdan yığa, özümə pis gəlir ki, bəlkə bunların içində heç pulu olmayan yoxdur. O necə, mən necə buna görə pul alım ki, mən almıram şəxsən. Yenə də deyirəm, bax, 3 günümüz qalmışam. Alanlar var, hə? Bugün 2, alırlar, hə, 150-200 manat, hər rəqsə görə pul alır, mən almıram. Mən yenə də deyirəm, 0,50, yox, qurbanım, yox, atam, müğənnidən pul alaraq, deyirsən niyə? O müğənnidən pul alaraq ki, onun səsi yoxdur, məcbur deyir, gəl, deyirəm, əb yox. Amma pulu ama, olan, olan var toylarda, amma səsi var, gəlib oxuyub pulsuz. O günləri bura gəldi, olan, evlənirəm, mən evlənirəm. Pulu yox idi ki, zaur. Sonra o çağırdım, bura heç birini pul almamışam. Var ol, elə, elə bilirlər ki, mən sənə pul verib evinə çağırsan, ne məni? Elə deyil. Sən mənə pul vermirsən, sən nəyə pul verirsən? Kim? Allah. Zarafat edirəm də, bugünlər... Ay, Pünhan. İndi şey, götürüb sosial şəbəkədə paylaşacaqlar. Bax, bugün Şəbnəmi 3 dənə telekanal verilişə çağırırdı. Arzu xanıma bir həftə bundan qabaq demişdim. Zeynəbə bir 5 gün bundan qabaq demişdim sənədə. Heç biri gəlməyə bilərdi. Deyərdə, Tolik, mən ora gedim, burada müqəllim çoxdur. Mən bu hörməti dostluğumla qazanmışam. Elədir. Mən dostuma görə canımı verərəm. Mən gecə duraram onun qapısına gedərəm. Ona zəng vuraram, nəsə deyərəm. Sənin Allah atıva rəhmət edəsin, bağışda gələ bilmədim. Çünki üçə elə günə düşdü ki, buradan buraydı. Mənim verilişim qutaranda da mən çatmırdım. Saat 3-də qutaranda boğuluş çatana dün axşam. Çox qar yağmış. Amma mən efirdə yox. Mən efirdə özümə borc bildim, başsağlığı verdim.
arzunu, mən xətrini dünyalarca istəyirəm. Bacımdır mənim, indi yoldaşı Vüsaltan başqa. Mən bu hörməti çalışmışam, özüm qazanım. Son dönəmin ən çox yayılmış problemlərdən biri və statistik göstərici getdikcə də təəssüf hissi ilə artan autizm sindromundan və onda ən çox gözlənilən nitq gecikmələrinin və nitqin olmamasıdır. Burada ilk növbədə logoped, ilk anamnestik dəyərləndirmə zamanı, autizm sindromunun ağırlıq dərəcəsi, stereotip davranışları, duysal problemlərinin və uşaqda digər problemlərinin nəzərə alınması və logopedik korreksiya işində artikulyar apraksiya, dispraksiya, sensor-oral sensor problemlərinin olub-olmadığını və uşağın ümumi olaraq yaşını nəzərə alaraq korreksiya işində də bunu gözləmləməliyik. Və bunu qeyd edim ki, qüsursuz nitq korreksiya mərkəzində ilk olaraq hər bir uşaq üçün fərdi inkişaf proqramı qurulur və autizm sindromu uşaqlar üçün xüsusi ABA, Sunrise, Floor Time, duy bütünləmə proqramları ilə biz onların ən qısa zamanda və erkən müdaxilə edərək progressiv nəticələrini əldə edirik. Sizin də övladınızda, ətrafınızda belə bir problem varsa, qüsursuz nitq psixologiya mərkəzinin Gənclik, Zabrat, Biləcəri, Sumqay filiallarına müraciət edərək dünyaca məşhur olan proqramlarının tərtibi ilə övladlarınızdakı bütün problemləri geridə qoya bilərsiniz.
şeyleri. Sevgilime değişmerem, hurileri meleyleri. Sevgilime değişmerem, elvan elvan çiçekleri. Bir dükkanımızda her cibe uygun, her yaşa uygun ve beylerimiz, hanımlarımız için zinet eşyaları elde edebilirsiniz. Hediyelerinizi təqdim edə bilərsiniz. Bundan paralel uşaq şöbəmiz də var ki, körpələrimizi də nəzərdə tutmuşuq. Onlar için istənilən halda hediye seçə bilərsiniz. Son geçim bir yıl oldu sevgilim. Ektiğimiz güller sondu sevgilim.
Teşekkür ederim, minnettarım, var ol. Asif buyur, mikrofonu icazı siz götürürsün. Sen Hüseyin. Bak dünya, dünya, dünya kimlere kaldı dünya? Bu dünya TV'ni çok istiyor. Benden küsmüştü Tarık. Dünya TV'nin bütün emektaşlarını buradan. Buyurun. Buyur, Tarık benden küsmüştü. Yok, ben Atem, ben ekizlerim. Benden küsme. Ben küsende bir defa yiyeyim. Ben çok seviyorum seni. Ben istedim ki sen karganın kadrini bildiğin. Ben seni çok seviyorum. O nece değil? ATV kanalındaydı, rehberini de salamlıyoruq. Hadi sen ATV rehberini hiç bir defa da olsa görmüşsün, bütün gün oldu. Azad müəllim. Azad müəllimi görmüşsün? Zəng eləmişdim. He, sağ olsun. Yaxşı adamdır. Deməli, Nanəli xan, Nanə xanımın... Nanəli xanım. Nanə xanımın verilişində dünənləri yer az oldu, vaxt az oldu. Ona görə biraz təbrik eləyə bilmədim. Prosta dedim ki, nənənin adı nədir? Şimuzər. Bax ora bax təbrik edəm. Hansı o qədərdir ki, burada kamera. Bax ikinci kameraya bax. Aha. Burdan nənəmə, bütün analara, bütün nənələrə uzun ömür, can sağlığı arz edirəm. 77 yaş olub özü. Allah ömür versin. Yəni məni də bu sənətə Tarix bəy. Mən də bu yerdə gəlib dayanmağımın səbəbkarı İlk növbədə nənəmə borcluyam, çünki uşaq vaxtı məni, əziyyətimi o çəkib, yəni rayon musiqi məktəbinə aparıb, gətirib. Yəni, o, yəni o, mənim arxamca düşməsiydi, bəlkə də mən gəlib bugünkü gündə burada əyləşməzdim. Allah ömür versin ona. Allah ömür versin. Qoşmaq imkanımız var mı? Var, görə zəng eləsinlər. Qəqəş, gedin nənəni filə qoş. Mən onun nənənin əllərindən öpürəm. Anamı da öpürəm, barıma basıram, nənəmi də. Ata nənəsidir? Hə də, ana. Ana. Doğrudan da nənələr hər birimizin həyatında bir rolu var. Allah can sağlığı versin. Dilənlənə ürək sözlər və o şey filə qoşmaq. Hə, yox, indi, yəni ürək sözüm odur ki, həmişə mən onlardan qürur duyuram, fəxr eləyirəm ki, mənim o cürə valideynlərim var. İndi Allah ölənlərinə... Allah təala rəhmət eləsin. Qəni-qəni rəhmət eləsin. O nənənin efirində demişsən. Yəni, yox, demədim. Yəni, vaxt olmadı. Onda bu danosu niyə verirdilər? Hay, belə getdi, vay. İndi olur da, indi reyting xatirində, indi... Orada mənim... Orada şey gedir, kadr gedir ki, şok, şok. Axırda hiç şok olmur. Axırda şok olmur, onu yala dedim bana. Nənəm, nənəm. Simuzer nene Kemerim can kemer
Mən sizə deyirəm ki, sənə qurban Simuzərim. Simuzər xanım telefon xəttindədir. Sakit ol. Hər vaxtınız xeyir olsun. Vaxtınız xeyir olsun. Nətərsiz, ay mənim gözəl anam. Sağ ol, sağ ol. Tarih, o gün olsun. Ol. O gün olsun. Qapıva gəlim, görüm ki, orada belə pünhan üçün gedmişsən, gəlin gətirmişsən. El qaldırıb oynayırsan oradan, başıma dönərəm. Başın ağrımasın. Çox sağ ol. Əvvəla, Simuzər xanım, 77 yaşınızı təbrik edirəm. Çox Allah sizə ömür versin. Nəvələrimizin toyunu görəsiz inşallah. Gözü dolası görəsiz inşallah. Çox sağ olun. Allah kömək göz olsun. Bak. Çox sağ ol. Ay Simuzər xanım. Bəli. Pünhan nə tər nəvə olub? Bir qapazlamısan mı onun uşaqlıqda? Oy mən dögərəm. Oy mən o əziz kiramı olum mətin. Sən döyməmsə atası döyər. Heç kim onu dögməyib. Heç kim dögməyib. Bir ad gündə hədiyə olubsan. Bugün doğulmuşsan. Deyəcək. Mən onunda, ayın onunda, martın onunda. Martın 10'unda. Hə, mən aa, martın 29'u Pünhan doğulub. Hə, martın 29'u Pünhan olub, martın 10'unda mən olmuşam. Zakazlandı bu. Hə, dedim 3 kızın üstündə mən hədiyədir bu. Mən 50'liğimdə olub Pünhan, 50'liğimdə. Sizə qurban olaram mən. Allah eləməsin, Allah eləməsin. Allah qızınıza can sağlığı versin. Balalarının xoş gününü görsün. Kürəkənimizi Allah qəni-qəni rəhmət eləsin. Çox sağ olun. Pünhan xalqımızın dəyərli oğludur. Pünhan öz səsi ilə xalqı özünü sevdirir. Burada oturan ifaçıların hər birisinin bir dənə Şəbnəmin həyat yoldaşının biznesi var. O da həyat yoldaşının. Şəbnəmdir, Pünhandır, Vüsaldır, Zeynəbdir, Arzudur. Bunların yalnız səsi var Allahdan. Allah hər yox, həyat yoldaşı. Çünki bəzi iş kurduğun ağızda söz salırsın. Ona görə Pünhanın tolik. Ay can. Canın ağırmasın. Pünhanın 4 il. Hac qabılda 4 il musiqi məktəbində mən onu 4 il əlindən tutub aparmışam. Can, qurban olaram sizə. Allah eləməsin. Simuzər xanım. Bəli. Bu günləri birdən belə bir şey oldu ki, Pünhan bir müğənni sevdi. İcazə verərsən müğənni alsın. Yox. Niyə yox? Nə bilim, açıq saçıq olur müğənnilər, açıq saçıq olur. Bax, bura gəl, bura gəl. Bura gəl, görüm. Açsın bu, bir dəqiqə. Açsın bu üzəri. Bu Zeynəbə bax. Bir dəqiqə, deyəm, bu Zeynəbə bax. Şəbrəm, sən oca gedin sən, dərək. Zeynəbə bax, nə gözəl giyinib. Ayağını da görüb, şalvarı da yerə yiyəndi. Nə olub ki? Ay, nənə. Salamlayıram səni, nənə, gözəl nənə, əllərindən öpürəm. Sağ olun, ay qızlar, çox sağ olun. Amma hələ danışmayın, nə siz hələ danışırsınız ki, siz bizə də gələcəyimizə mani olursunuz. Pis deyirsiniz siz bizi. Yox, pisləmirəm. Biz kapalıyız, biz kapalıyız, ey ana, biz kapalıyız. Ay, Allah, onun başı bağlı. Sənin mən, başı bağlı canıma qurban olaram. Sağ olun. Mən bilirəm ki, Allah sənə ömür versin. Sən niyə müğənni qız istəmirsən? Çünki sən istəyirsən ki, sənə gözəl bir xanım, sənə bütün günü qulluq eləsin, Pünhan oxusun, bəzəlsin, gətirsin, bəli, kar olsun, qulağı eşitməz, qulağı eşitməz, qulluq eləsin, gələndə desin, xoş gəl. Var olun. Müğənniləri də, müğənni qızları da çox istəyirəm, çox istəyirəm. Çox istəyirsən, amma gəlin kimi yoxdur. Amma, müğənni kimi yoxdur. Müğənni qızla evlənsən, biri Amerikada olacaq, yoxdur. Şəbnəm də elə danışdı ki, hele bir ki Şəbnəm bütün günü hele bir şey, bir dəqiq hele bir Şəbnəm bütün günü evde yemeği pişirir. Ayın 30 gününün 20 günü Rusya'da, Gürcistan'da toylardadır. Ay nene. Ya sağ öpürəm sizi, öpürəm. Ben deyirəm ki Allah bir də gördüm bir dənə oxuyan xanımın əlindən tutub götürüb gəlib evə. Ay gəlsin. Valla
sizin hamınızın, bir dəqiqə başınıza dönüm. Hamınızın sponsoru var, əriniz də var, yəni ki, sənətiniz də var ki, özünüz. Mənim sponsorlarıma sual verin. Valla, bunlar mənə pul verməsə, mən qalacağım sonra belə. Ona görə də qurban olum özü. Qurban olum öz sponsorlarıma. Valla, siz gəldi gedərsiniz. Bugün burada olmasam, verilişdə heç məni saymayasınız. Heç ad günümə gəlməyəsiniz. Bu il 45 yaşım olur. Gəlmə sözdə. Keçen il gelmemiştin. Sənə qurban olum. Samaliyyotdan çünkü mən sənin təmənnasız dostun olmuşam. Bayağı Şəbnəm deyir ki, bayramdır. Nəsə gətirmişsən mənə? Mən istəyirdim, deyəm. Nə gətirmişsən? Sən mənə haradansa dükandan, mükandan kimsə reklam verən duxu sat gətirmin. İki çamadan evdə duxum var. Tolik, illərdir birbirimizi tanıyırıq. Mən sənə reklam üçün, ya belə pədiyyətlə məsələyəm. Sənin reklama ehtiyacın var, Şəbnəm. Reklama ehtiyacın var. Mən sənə açıq deyirəm, sənin reklama ehtiyacın yoxdur. Heç vaxt ehtiyacın. Burada oturan müğənnilərinin, indi Vüsal'ı demirəm, Vüsal reklama heç ehtiyacı yoxdur. Çünki amma burada oturan 4 müğənni, Vüsal indi ailə başçısıdır, heç vaxt. Bunların heç birinin reklama yoxdur. Yox, mən İnanın, düz, yatalıq eləmirəm, ha. Sabah bizdə yoxdurlar. Amma bunların doğrudan da reklama ehtiyacı yoxdur. Mən bir söz deyim, mən Tolika, efirdə heç vaxt elə şey deməzlər, demirəm də. Sadəcə üstörtülü deyəcəm. Son 2-3 gündür düşünürəm. Çünki mən açığı biz illərdir dostum. Pul düşünürsən, valyutan düşünürsən. Xeyr, illərdir olacaq, bir də imkan olsa, verdi. Ürəyim partladı, ürəyim partladı. Yarvada alırsan mənim üçün. O mənim böyük arzumdur, o heç sənə ailə qurasam. Amma bir söz deyirəm, mən illərdir Tolikdən, biz 18 ildir dostuq və biz təmənnasız dostuq. Mənim içimdən, ürəyimdən gələrsə və mən o ürəyimdən gəldiyi bir şeyi kənarda edərəm, edərəm. Amma Tolik, özün bilirsən ki, mən neçə vaxtı, artıq bayramdır, mən sənə neynəmişəm ki, sənəcə içimdən gələn bir şey var, onu dünən mən gördüm. Gördüm. Mən onu sənə yaraşdırdım sadəcə olaraq öz qəlbimdə. Mən onu axşam sənə çatdırılacaq. Nəsə alıb mənə. Axşam çatdırılacaq. Çünki o sənə çox yaraşır, mən düşündüm. Hə, üzr istəyirəm. Ümumiyyətlə, bu qız çatdırılmanı xoşlayır. Bəli, bunda var elə şeylər. Bax, qoy mən deyim. Ondan soruş ki, qulağındakini kim alıb sənə? Niyə deyirəm çatdırılmanı xoşlayır? Qulağındakı da sən almışsan. Brilliant deyil. Amma brilliant çox şeydir. Brilliant rəng almışım, ona yaraşır. Deməli, nəzər oldu? Biz danışırız, dedim Şəbə, o sırğından xoşum gəldi. Bir də gördüm ki, 3 rəngini alıb, çatırmanı mənə göndərdim. Amerika Avtomologları və Ortakar Toqlar Akademiyasının həqiqi üzvü, Miyapiya və Lazer Mərkəzinin rəhbəri, Avtomolog Cərrah Günay xanım Əliyevə ilk dəfə balacalarımızla Miyapiyanın qarşısını almaq üçün gecə linzalarını tətbiq etmişdilər. Və bugün 200-dən artıq evladlarımız gecə bu linzaları taxaraq, səhər 100% görmə ilə məktəbə gedirlər və inəksiz istifadə etmirlər. Bundan əlavə 9-15 yaş arasında yeni yetmələr defokus linzalarından istifadə edərək gündəlik bu istifadədən miyapiyan daha da artmasının qarşısını alacaq. İstənilən yaşda sizi eynəkdən azad etmək istəyirsinizsə 100% görməyə qovuşmağınız üçün Amerika istehsalı olan ağıllı linzalar sizlərə tətbiq olunur və qalan həyatınızı 100% görməklə davam edirsiniz. Eləcə də Günay xanım Əliyeva zamanın göz ətrafında buraxdığı izləri çapıqsız, kəsiksiz blefaroplastika, endoskopik qaş gərmə, badam göz əməliyyatları ilə də həyata keçirilir. Həmçinin mirvari suyu, yəni katarakt əməliyyatlarını da çox peşəkarcasına həyata keçirilir. Qəbula yazılmaq üçün 050-850-85-00. Dövlət Plastik və Rekonstruktiv Cərrahiyyə Klinikasının həkimi 10 ildən artıqdır ki, peşəkar təcrübəyə malik olan Şəbnəm xanım Əliyeva hər növ plastik estetik əməliyyatları uğurla həyata keçirir. Bunlarda abdominoplastika, liposaksiya, lipofilling, buxaq və qol gərmə, pişik təmiyyə və bir çox estetik əməliyyatlar da aiddir. Tanınmış cərrah Şəbnəm xanım Əliyeva sinə böyütmə və kiçiltmə əməliyyatlarında Amerika istehsalı olan keyfiyyətli və orqanizmə heç bir zərəri olmayan implantlardan istifadə edir. Bədən şəkilləndirmə əməliyyatlarının yüksək peşəkarlıqla həyata keçirən Şəbnəm xanım Əliyeva konsultasiyaları tam ödənişsizdir. Komplekslərdən qurtulmaq istəyirsinizsə heç tərəddüd etmədən peşəkar həkim Şəbnəm Əliyeva müraciət edə bilərsiniz. Çünki mən də öz həyatımı, bacım da və bir çox tanınmışlar bədən şəkilləndirmə əməliyyatlarımızı Şəbnəm xanım Əliyeva əvvəli 050-317-07-70. Ölkəmizdə tanınan qüsursuz nitq və psixologiya mərkəzi kəkələmə, udma, çeynəmə, autizm, Down sindromu, insultdan sonra nitq itirilməsi, psixiki nitq inkişaf ləngiməsi, qorxu, həyəcan, ailə daxili şiddətdən sonra yaranmış psixoloji problemlərini aradan qaldırır. Mərkəzli rəhbəri Esmina xanım Qafarova peşəkar komandası ilə xaricdən gətirilmiş xüsusi aparatlar, testlər vasitəsilə tez bir zamanda yaşından asılı olmadan hər bir pasiyentin sağlamlığına qovuşduracaq. Mərkəzdə onlayn qəbullar da keçirilir. Hər həftənin şənbə günləri isə qüsursuz nitq və psixologiya mərkəzlərinin bütün filiallarında açıq qapılar olur ki, orada ilki dəyərləndirmələr tam ödənişsizdir. Siz də evladlarınızın
özümüzün problemler varsa hiç tereddüt etmeden peşekarlar özünüze havale edin. 055-485-7525. Nevropatolog Yegane Reşidova'nın baş sponsorluğu Tarz Mebel, Elnara Canlı Beauty Merkezinin xüsusi sponsorluğu, oftalmolog cerrah Günay Aliyeva, plastik estetik cerrah Şebnem Aliyeva, güsursuz nitk ve psixologiya mərkəzi, androlog-urolog Elnur Hüseynov, Ait Xaricdə Təhsil Mərkəzi, Safir Cevaları, Ayrıs Rehabilitasiya Mərkəzinin sponsorluğu ilə tarixin bir günü reklamlardan sonra devam edir. 13 illik təcrübəyə malik olan peşəkar urolog-androlog Elnur Hüseynov kişilərdə sonsuzluq, prostat vəzif xəstəlikləri, cinsi yolla keçən infeksiyalar, cinsi inkişafdan qalma, cinsi zəiflik, həmçinin şəkərli diabet fonunda yaranmış cinsi zəiflik kimi bir çox xəstəliklərin müayinə və müalicəsini uğurla həyata keçirir. Elnur Hüseynov yaş həddi olmadan bütün növ androloji xəstəliklərin də müalicə və müayinəsini peşəkarlıqla icra edir. Urolog-androlog Elnur Hüseynov pasientlərdə pinin implantların qoyulma əməliyyatlarını da yüksək peşəkarlıqla həyata keçirir. Ege Hospitalında fəaliyyət göstərir doktorumuzun mərkəzi və dünyada bir çox ölkələrdə yeni çıxmış urologiya-androlojiyaya aid olan bütün aparatlar yalnız Elnur Hüseynovun mərkəzindədir. 050-452-97-52. Dünyanın ən böyük xaricdə təhsil mərkəzlərindən biri olan Aid Group şirkəti 2016-cı ildə Nigar Fərhad tərəfindən Amerika Birləşmiş Ştatları New York şəhərində yaradılıb. Aid Group dünyanın 16 ölkəsində filialları ilə sizlərin xidmətindədir. Amerika, Kanada, Özbekistan, Orta Asiyanın bir çox ölkələri, Türkiyə, Dubai, Rusiya, Ukrayna, həmçinin Avropa ölkələrində də fəaliyyət göstərilir. Aid Group tələbələrdə xaricdə təhsillə yanaşı, dil hazırlığı, iş və siyasət, xaricdə təhsil, magistraturaya hazırlıq və sənəd göndərilmə prosedurlarını təklif edir. Əgər təkcə atsasınız varsa, dil biliyiniz yoxdursa, karyeranızı uğur əldə etmək istəyirsinizsə, mütləq də ki Aid Group-un peşəkar mütəxəssislərinə havalə edin. 070-303-4149 070-830-0210. Xanımlar üçün hədiyyə axtarırsınızsə və qarşıda gələn Noruz bayramı üçün hədiyyə axtarırsınızsə, heç tərəddüd etmədən Safirə. Safir zərgər əşyalarının ən doğru ünvanıdır. Mağazda xanımların zövqünü oxşayacaq hər növ ziynət və qızıl əşyaları var. Qiymətli daşqaşlarla bəzədilmiş dəstlər, alyanslar, bilərziklər, boyunbağlar göz qamaşdırır. Hətta az yaşlı uşaqlar üçün də bol-bol çeşiddə qızıl əşyaları var. Safir mağazasında satılan yüksək zövq və keyfiyyətli ziynət əşyaları patentləşdirilib. Hər bir alıcıya qutulaşdırılmış hədiyyə və Safirin xüsusi şirniyyəti təqdim olunacaq. Özel ziynət əşyalarının sahibi olmaq istəyənlər yolunuzu Safir mağazasından sala bilərsiniz. Atatürk Prospekti 2B-də yerləşir. Əlaqə nömrəsi 050-776-14-14-dür. Ayres Rehabilitasiya Mərkəzində sinir sistemli mərkəz və periferik sistemlərinin bir çox xəstəliklərindən sonraki rehabilitasiyası yüksək peşəkarlıq və uğurla həyata keçirilir. Rehabilitasiya Mərkəzində baş və onurğa beyninin travmaları, üz ağrıları, sınıqlar, fəqərə sütununun çiyin qurşağı, çanaq qurşağı, artritlərin, artrozların, skalyoz, lordoz, kifoz, bel, onurğa və kürək ağrıları, ginekoloji və post-covid xəstəlikləri, tibbi masaj, lazer, tekar və bir çox terapiyalar vasitəsilə peşəkarlıqla rehabilitasiya və korreksiya olunur. Ayres Rehabilitasiya Mərkəzində Novruz bayramına özəl olaraq martın sonuna kimi bütün müayinələr ödənişsizdir. Başımın belası. Sensiz kalabilmərəm, başımın belası, gözümün qarası, canımın parası. Sensiz kalabilmərəm, başımın belası. Çare gel bir
parası, canımın parası. Sensiz kala bilmeren başımın belası, gözümün darası, canımın parası. Sensiz kala bilmeren başımın belası. Bir varis suyu var, amma hələ yetişməyib, qoy gözlüyüm yetişsin. Bu, əvvəlki bu haqda çox danışırıq, hər dəfə danışırıq, amma yenə də səhvlərimiz var, yenə də məsuliyyətsizlik etdiklərimiz var. Yəni, gözün mirvari qataraktası tam yetişib, artıq qara suya qlokomaya keçir və patın gözünü görməsini itirmək ərəfəsində həkimə müraciət edir ki, son bir ayda mən görməmi itirmişəm. Xeyr, əzizlərim, bu bir ayda olan bir iş deyil, bu uzun müddət olan bir problemdir. Mütləq kataraktanız varsa və görmənizə təsir edirsə, əməliyyatdan qorxmayın. Əməliyyat cəmi 10 dəqiqə çəkir. Yerli keyləşdirmə musiqi altında. Yəni, ilk mən başa düşürəm əməliyyatdır, qorxu hiss edə bilərsiniz. Amma pasiyentlər birinci əməliyyatı etdikdən sonra ikinci gözlərdən daha ürəklə gəlirlər və mən onları anlayıram ki, onlar əməliyyat adından qorxurlar. Amma siz bilin ki, etməmək torlu qişanın göz dibinin problemlərinə gətirib çıxardır. Vacib olan məqam odur ki, vaxtında həkiminizə gedin və ya katarakta deyilibsə, mütləq uzatmayın ki, görməniz həmişə görən gözünüz olsun. Və bir də katarakta yetişdikdə qlokomaya təzyiq probleminə gətirib çıxardır ki, bu da görməyin itməyinə gətirib çıxardır. Ona görə hər zaman kontrolda olun, hər zaman görən gözünüz olsun və öz həkiminizə güvənin. Günay xanım telefon nömrələrini görürsünüz. Bayram həftəsində bir neçə hansı günlər Günay xanım işləyir. Çünki qəbullara yazıla bilər. Çünki həmin günü bilirsiniz ki, iş olmur. Gedin özünüzün, evlatlarınızın gözlərini yoxlatdırın. Lazım olan zəruri əməliyyatları da icra edin. Doktorumuz, ekstra karponal müalicədən öncə kişilərə müalicə alınmalıdırmı? Bu mövzu bugünkü gün ekstra karponal mayalanma ilə müraciət edən pasiyentlər həddindən artıq çoxdur və bunlar 8 il, 10 il, 9 il övladı olmayan ailələr artıq çıxış yolu kimi bunu görürlər və bir mənalı şəkildə bunda da yanlış anladıqları bir şey var ki, hansı ki biz rayondan və ya hər hansı bir yerdən durub gəldik, ekstra karponal mayalanma oldu və %100 hamiləlik baş tutacaq. Elə bir şeylər yoxdur, bunun özü də 20-30 bəzən cütlüklərin vəziyyətinə görə, yəni onların embriyonların inkişafına görə və yaxud yumurta hüceyrələrinin, iki cinsi hüceyrələrinin vəziyyətinə görə həmin ailələrə bir faiz deyilir ki, hansı faiz nisbətində hamiləli baş tuta bilər. Və bugünkü gün kişilərin yanlış bildiyi bir şey var ki, əgər illərdir hamiləlik baş tutmur və ekstrakarponal mayalanma seçilir və elə bir şey yoxdur, olsuz da səndən bir hüceyrə götürülür və bunu əsas yoxdur hər hansı bir müalicəyə. Əfsuslar olsun ki, bunu deyən pasiyentlər özləri deyil, yanlış bilinən həkimlərdir. Yəni, hansı ki, həm ekstrakarponal mayalanma ilə, həm də bəzən elə olur. Bəzən də ginekoloqlar söyləyirlər ki, heç bir müalicəyə ehtiyac yoxdur birbaşa olaraq. Hətta mikrotesi əməliyyat öncəsi biz belə 3 aylıq, əgər bir spermatogenez prosesinin bərpasına lazım olan müddət ərzində biz stimulyasiyalar dediyimiz kişi cinsi hüceyrələrinin müalicəsi üçün lazım olan təyinatı veririk. Ona görə ki, əgər hər hansı bir ola bilər ki, övladın olmamasına səbəb məhz DNA zəncirinin pozulmasıdır. Mən bu mövzunu çox qabardıram. Yəni, kişi cinsi hüceyrələrinin yaddaş kartının zədələnməsidir. Gələcək atanın övladına daşıdığı bir yaddaş kartı olur ki, və bunun zədələnməsidir. Və hətta ekstrakarponal mayalanma olsa belə, 4-6 həftəliyində embriyonlar inkişafdan qalır və səbəb kimi anada hər hansı bir müxtəlif səbəblər göstərilsə də, səbəblərdən biri də məhz bu atada genetik zəncirdə baş verən dəyişikliklərdir. Və hər bir ailəyə bir övlad arzusu ilə və hər bir Azərbaycan ailəsində övlad səsi gəlsin və biz də və bizim mərkəzimiz də, bizim Olcay doktor bizdən fəaliyyət göstərir, həm ekstrakarponal mayalanma, həm digər ginekoloqlarımız var ki, hansı ki biz bir yerdə hamımızın işbirliyi nəticəsində Azərbaycan xalqına gözəl övlad arzularımızla, yəni övladlar olur inşallah. Allah sağlığı versin. Sağ olun. Çünki siz həkimlər bu günlərə əgər bu yenilikləri istər göz sayəsində, istər nə bilim urologiya, androloqiya sayəsində gətirməsiniz, insanlar bilməz o yenilikləri. Sənin həsrətindən, sənin dərdindən çöllərə düşmüşəm, xəbərim var. Bilmeyirəm nə var ansızla, dillərə düşmüşəm xəbərim.
Hicranı alacak özüm. Sana kurban bu Süleyman deme.
çok sevmişem, gelmemi de gezdirmişem, yüreğimi vermişem. Seni ben çok sevmişem, kalbimde gizletmişem, yüreğimi vermişem. Leylim, çamalım leylim, yarım leylim, leylim, ben leylim. Leylim, yarım leylim, çamalım leylim, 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 ben leylim. Ne güzeldir ilk üzülüp katar katar gülüm ol, burnalar göre geldi. Ne güzelmiş ilk bahar, dudağında gülüş var. Üzülüp katar katar gülüm ol, burnalar göre geldi. İlk bahar görününce gönüller dile geldi. Pervaneler ışığa, görünende gönüller dile geldi. Pervaneler ışığına, bülbüller güle geldi. Ne güzelmiş ilk bahar, dudağında gülüş var. Üzülüp katar katar yarım boy, durmalar güle geldi. Ne güzeldir ilk bahar, üzülüp katar, burnalar göle geldi. Ay, ikimiz netelemeydi, peyvan kasibette geldi. İkimiz netelemeydi, peyvan kasibette geldi. Mektebi kurtaracağım, ey sensiz göze geldiniz, yine de biz geze geldik. O benim ikrim düşen mehtüzüyüm, o benim yollarla gülüştüyüm, o benim misalına mehtüzüyüm. Bir keşke mehabbetim yarım olur. O benim ikrim düşen mehtüzüyüm, o benim yollarla gülüştüyüm, o benim misalım neler üzüyüm. Bir keşke mehabbetim yarım olur. Gezir benden ana, gezir benden analı, yüreğim olup yaralı. Sizi de bilir sevirem, ondan ötürü ölürem. Bakıp gülür üzüme, naz eleyir bilirem. Sizi de bilir sevirem, ondan ötürü ölürem. Bakıp gülür üzüme, naz eleyir bilirem. Çocuğu kız, velen ervanlı kız, divane yedi, beni çok dandı. Beşi saklar mı sende kalbi gam edirsen, sana gel gel deyende naz edip gelirsen. Gel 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 gel, bana naz etme gel, mahşeri tek koyup bir yana gitme gel. Gel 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 yarım, bana naz etme gel, mahşeri tek koyup bir yana gitme gel. İntizar koyma beni, artırma derdi gömü.
bitirdim ben seni. Ömrün yasından kıştan habersiz mi? Bahar sende oynayabilmedim senin nasılla. Haksız gidişler, hiç çoğalam yok, bir de biz görüşler. Kararsız ben oldum, vefasız sen oldun, günahsız ben oldum. Besteci gözümden bu haksız gidiş, hiç çoğalam yok, bir de biz görüşler. Kararsız vefasız sen oldun, günahsız ben oldum. Bağışla azizim, gelebilmedim, gitmişsen yokluğum. Öldürürme, bağışla azizim, gelebilmedim. Bu garip küskünlük kaldırır beni. Derlere saldı bu sevgi. Leyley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 e
ne mən bir vəfa. Çağır çeşmə gəl, sinəmə səni cıraldanı. Qadalım əlağım gəl, gəl, başına dolanım tez gəl. Qadalım əlağım gəl, gəl, başına dolanım tez gəl. Qadalım əlağım başına dönüm, qadalım başına mən dönüm səni. Qadalım əlağım başına dönüm, qadalım şuna ben dönüm senin. Ben Müsal Varol. Bir sefer işimizin sonuna geldiği çattığı Allah Teala her birimize bu Noruz haftasında bol ruzi bereket, ailenizle bir yerde hoş asude vakit geçirmeyi getirsin. Allah halkımıza yalnız hoş günler versin. Ramazan ayına düştü bu bayramımız. Oruç tutanlarımızın her birisinin Allah orucunu kabul etsin inşallah de ki. Allah hastalarımıza şefa versin. Allah ucgar kentlerde, Murov Dağı'ndan tutmuş, Kelbecer'de, Xocalı'da, Şuşa'da, Xan kendinde, gece gündüz torpaqlarımızın keşiğinde duran askerlerimizi korusun inşallah. Sağ salamat evlerine gelsin. Bayramlarımız bir daha mübarek olsun. İnşallah da ki bu bayramlardan her yıl bak azad olunmuş bütün torpaqlarımızda qeydirəmi nəsib olsun. Sonunda sözü verirəm. Gözəl sənətkarımız Arzu Hanım Qarabağlıya. Buyursun.
danışmadın. Necə sənə yüreğim, bəlkə də çətindəsən. Darda sənə yüreğim, bir dəfə soruşmadın. Necə sənə yüreğim, bəlkə də çətindəsən. Darda sənə yüreğim. Necə sənə yüreğim, bəlkə də çətindəsən.
Evropatolog Yeganə Rəşid Ovanın baş sponsorluğu, Tarz Mebel, Elnara Canlı Beauty Mərkəzinin xüsusi sponsorluğu, Oftalmolog Cərrah Günay Əliyeva, Plastik Estetik Cərrah Şəbnəm Əliyeva, Qüsursuz Nitq və Psixologiya Mərkəzi, Androloq Uroloq Elnur Hüseynov, Ait Xaricdə Təhsil Mərkəzi, Safir Cevaları, Ayrıs Rehabilitasiya Mərkəzinin sponsorluğu ilə tarixin bir günü bitdi.